9 sayılı tam orta məktəbin direktoru Ziniyyət Əhmədovanın şagirdlərə məktəbin foyesində əl qaldırması müşahidə kameralarına düşüb. Daha sonra onun bu hərəkəti sosial şəbəkələrdə yayımlanıb. Bakı Şəhəri üzrə Təhsil İdarəsi reportun sorğusuna cavab olaraq bildirib ki, müvafiq araşdırmalar aparılır. Qeyd olunub ki, ümumtəhsil müəssisəsində müəllim-şagird münasibətlərinin tənzimlənməsi və uşaqların psixoloji dayanıqlığının artırılması məqsədilə müvafiq tədbirlər həyata keçirilir. Məktəbin, müəllimin fəaliyyətinə uyğun olmayan hallara qarşı qanunvericiliyin tələbləri çərçivəsində müvafiq tədbirlərin görülməsi hər zaman diqqət mərkəzində saxlanılır deyə məlumatda qeyd olunub.